Azərbaycan şəxsiyyətinə salam. Diqqətlə fikirləşmişəm. Bir qayda olaraq Azərbaycan uğurlara imza atanda Almaniya həmişə bizə qarşı qarayaqma kampaniyası başlatır. Azərbaycan müharibədə qalib gəldi və belə təəssüf yaranırdı ki, artıq Avropa ilə Azərbaycan arasındakı münasibətlər də öz həllini tapa bilər. Amma məs Almaniyanın Azərbaycana qarşı qələzi mövqeyə tutması sual doğurmalıdır və doğurur da. Niyə görə? Nə səbəbə? nə baş verir. Belə təəssürat yarandır ki, məhz bu addımları ilə sanki Almaniya özünü daha çox Ermənistanın yanında hiss eləyir. Bu 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci suallar da var və bu sualların cavablarını elə real intervyuda tapma niyyəti var. Beynəlxalq münasibətlərin araşdırılması mərkəzinin İctimai Birliyinin sədri Rufiz Qonaqov bizim qonağımızdır və Rufiz müəllim bu istiqamətdə danışma niyyəti var. Rusan hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir qəməyim, xoş gördük. Rusan nə baş verir? Həqiqətən də Almaniyanın Azərbaycana qarşı olan bu addımlarını bir qayda olaraq biz hansı uğura imza atanda dərhal Almaniyanın bizə qarşı addımlarını görməmək mümkün deyil. Və söhbət təkcə bizim müharibədə qalib gəlməyimizdən gəlmir. Ümumiyyətlə müharibədən əvvəlki uğurlarda da bir qayda olaraq Almaniya bizə qarşı kampaniya başlayırdı. Niyə? Əvvəal mənim təşəkkür edirəm dəvət üçün və əlbəttə ki çox aktual bir mövzuyə toxunursuz bu gün və eyni zamanda Ə, Almaniya biz bilirik ki Avropanın güc mərkəzlərindən biridir və Avropanın mərkəzi ölkələrindən biridir, hətta inkişaf etmiş ölkələrindən biridir. Amma əfəssuslar olsun ki, bu gün dünyada ikili standartlar yenə də bizim ölkəmiz üçün davam eləyir. Qeyd etdiyiniz kimi, bəli, Azərbaycan hər dəfə uğurlar əldə edəndə və ya xodda ölkədə seçkilər öncəsi, hər hansı böyük toplantılar, tədbirlər öncəsi biz bu kimi halların şahidi oluruq və bu gün də Almaniya mövzusu, əfəsurlar olsun ki, bizim üçün müzakirə predmətinə çevrilib hal-hazırda və ona görə ki, son günlər yenə də qərəz, yenə də ə ölkəmizə qarşı qara piyar yenə də hər hansı bir əsaslandırılmamış şərh, böhtan hallarının biz şahid oluruq. Doğrudan da Azərbaycan bu gün müstəqil bir ölkə olaraq istənilən ölkə ilə, o cümlədən də Almaniya ilə və Avropanın digər ölkələri ilə də iki tərəfli formatda əlaqələr qurub səfirliklərimiz var qarşılıqlı şəkildə ölkələrdə və ümummüli lider Heydər Əliyevin dövründə hələ o hakimiyyətə qayıtdıqdan sonra 1993-cü ildə Almaniya ilə münasibətlər yüksək səviyyədə qurulub və bu gün cənab prezident İlham Əliyev bu siyasəti uğurla davam etdirir və biz Azərbaycan olaraq bütövlükdə hər bir ölkə ilə istəmişik ki, dost olaq, mehriban olaq və hətta öz qonşularımızla belə. Amma nə edək ki, təəssüflər olsun ki, Ermənistan işğalçıdır, terrorçu ölkədir, Azərbaycana qarşı ikili standartlardan çıxış edən erməni press dairələrinin deməli diktəsi ilə ölkəmizə qarşı həmişə bu qara piyar kampaniyası həyata keçirilib və ümumiyyətlə Azərbaycanı gözü götürməyən dairələr, qüvvələr həmişə bizə qarşı bu deməli siyasəti yürüdüblər. Bu gün də Azərbaycan <coughs> nə baş verir? Regionda nəinki Cənubi Qafqazın Eyni zamanda bu gün bütün regionun bir lider dövlətlərindən biri kimi öz ərazi bütövlüyünü təmin edib və Azərbaycan 44 günlük müharibə nəticəsində qalıb gəlib və cənab prezident İlham Əliyevin dediyi kimi biz səsləndirsək bu güc amilini Azərbaycan yaratmayıb. Güc amilini məsələ o super dövlət adlandırılan Almaniyada daxil olmaqla həmin ölkələr yaradıb. Həmin o səkkizlik, 20lik vəsait ölkələr yaradıb. Çünki onlar sübut etdilər ki, son illərdə güc kimin tərəfindədirsə ə qalib də o olur. Həqiqət bu həqiqət də elə onun tərəfində olur və biz də uzun illər təbiəti olaraq ki beynaxaq hüququna əsaslanaraq dözdük, sülh danışıqlarına sadiq qaldıq. Hətta bu ölkələrin hər birinin təkliflərini dinlədik. Amma nəticədə gördük ki bu ölkələrin məqsədi Azərbaycanla heçdə səmimi münasibət deyil. Bunlar bizim başımızın altına yastı qoyurlar, amma digər tərəfdən terrorçunu, işğalçını, deməli, dəstəkləyirlər dolayısı ilə. Dolayısıyla. Ona görə də Almaniyanın bu gün İslamofob dairələri, anti-Türk dairələri çox əfsuslar olsun ki, növbəti dəfə ölkəmizə qarşı qara PR kampaniyasına başlayıblar və məhz bu baxımdan biz əgər Almaniyanı müqayisə etsək Azərbaycanla görərik ki, bu gün Almaniyanın özündə deməli demokratik proseslər nəyin ki inkişaf edir, əksinə geriləmə var. Yəni bu geriləmə bir sosial şəbəkələr sahəsində bunu görürük və eyni zamanda demokratiya sahəsində bir çox məsələlərdə görürük. Eyni zamanda küçə yürüşlərinin, mitinqlərin dağıdılmasında görürük insanlara deməli o sərbəst şəkildə toplaşmaq azadlığına verilməsində görürük ki bu ölkədə də müəyyən bir problemlər var bununla bağlı. Bunlar əlbəttə ki təəssüfləndirici haldır. Necə ola bilər ki, əgər bunlar bunu görmürlərsə, amma Azərbaycana qarşı hər hansı bir qara axma kampaniyası aparırlar. Azərbaycanı xassə məsələlərdə, məsələlərdə qınayırlar. Çünki Azərbaycan bu gün güclənməkdə davam edir. Çünki Azərbaycan prezidenti bu gün qətiyyətli addımlar atır. Azərbaycan prezidenti bu gün ölkənin milli maraqlarına söykənən siyasət yürüdür. Həm daxili, həm xarici. Bu əlbəttə ki, müəyyən dairələri narahat eləyir, onların xoşlarına gəlmir və onlar fikirləşirlər ki, elə Azərbaycan da Türkiyədə onlar nə desə onlarla oturub durmalıdır. Amma zaman o zaman deyil. Biz 30 ilə yaxın bir müddətdə müstəqillik əldə etdikdən sonra e, bəli gözlədik, səbrlə gözlədik, amma bu gün Azərbaycanın səbri tükənib və Azərbaycan buna görə də öz qətiyyətli sözünü deyir və bundan sonra da mən düşünürəm ki, milli maraqlardan çıxış edərək e, biz beynəlxalq hüquqa söykənərək öz ərazi bütövlüyümüzü bərpa etdiyimiz kimi digər sahələrdə də öz yolumuzla davam edirik. Necə fikirləşirsiniz ofis mə? Deməli mən bir bağlaca Tarixə bir baxmaq istəyirəm. Söhbət Barbaros planından gedir. Düzdür, mən qətiyən həmin Almaniyanı, indiki Almaniyanı qəti fərqə qoymaq istəməyəm, amma rüşeymləri hiss olunur. Və həmin dövrdə məsəlin o Barbaros planı konkret olaraq bir dövlətin dağıdılmasına yönəlmiş bir plan idi. Və düzdür, indi Almaniya Azərbaycanə qarşı silah və ordu istifadə edə bilməz. Bu bəlli məsələdir, bu 100%. Amma siyasi nöqteyi nəzərdən hansı bir rıçaqlardan istifadə edib, siyasi rıçaqlardan istifadə edib Azərbaycanın siyasi piramidasına deməli hər halda bü növrəsini laxlatmaq niyyətini gülən addımlara əl atır. Və buna bəlkə də siyasi barbar olsa planı demək olardı. Və belə olan məqamda həqiqətən də neofaşizmi artıq almaqda görmək olur. Mən niyə görəcəm? Bu mənim subyektiv fikrimdir. Əksərindədir ki, məsx Xristian demokratik partiyasının Almaniyada hakimiyyətdə olması, həmin partiyanın əsasının məhz xristian dəyərlərinə uyğun olaraq Konrad Adenauer tərəfindən yaradılması və buna indiyə kimi Almaniyada bir qızıl xətt olaraq yaxınlaşma bu həm də o deməkdir ki, həqiqətən də daha güclü olan onların aləmində İslam müsəlman dövlətini mütləq zəiflətmək vacibdir, çünki ətraf elə Azərbaycan son dövrlərdə öz gücünü həqiqətən də göstərmiş dəcə diyən də müsəlman dövləti mən Türkiyə ilə bağlı məqamlara toxunmuram. Yeah. Sadəcə olaraq ümumi lişə müharibə gedən ərazilərdə Azərbaycan yeganə dövlət oldu ki, müsəlman aləmində öz gücünü göstərdi və qalıb gəldi. Bəlkə buna görə həm də onlar Almaniya Azərbaycanı hər bir vəjhdə zəiflətmək niyyəti güdür. Bu əlbəttə ki bu faktor da var. Yəni biz bunu dana bilmərik. Qeyd olunduğu kimi Azərbaycan bu gün gücləndikcə həmin ölkələrdə olan erməniperəs dairələr də deməli oturmurlar, boş qalmırlar. Onlar da çalışırlar ki, hansısa bir Avropa ölkələrinə təzyiqlər göstərsinlər, onların hakimiyyətlərinə, iqtidarlarına və partiyalarına, parlamentlərinə təzyiqlər göstərsinlər. Bu əlbəttə ki, həmin erməniperəs dairələrdir ki, onlar zaman-zaman bu ölkələrin özündə də terrorlar törədiblər. O ölkələrin özündə də dağıntılar olub və itkilər olub. Və Almaniya əlbəttə ki bu gün Azərbaycan bilməlidir ki, Almaniya təbii ki bilir ki Azərbaycan bu gün dünya üçün çox mühüm, önəmli bir ölkədir. Yəni həm enerji ölkəsidir, neft qaz ölkəsi olaraq bu gün dünya üçün çox mühüm əhəmiyyətə malikdir. Belə ki, Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında xüsusi rol oynamalıkdır. Eləcə də Azərbaycan bu gün şərqi ilə qərbi, cənubla şimalı birləşdirən böyük bir nəqliyyat dəhlizinə çevrilən bir ölkədir və dünya üçün də, elə şərq üçün də, qərb üçün də çox önəmli bir ölkədir. Azərbaycanın iqtisadiyyatı durmadan inkişaf edir və bu iqtisadiyyat da təbii ki, zə imkan verdi ki ölkədə xalq iqtidar birliyi prezidentlə xalqın birliyi nəticəsində Azərbaycan öz ərazi bütövlüyünü təmin etdi. 44 gün ərzində biz buna nail olduq. Və mən düşünürəm ki burada biz gözləyirdik ki Almaniya bu məsələdə Azərbaycanın yanında olsun. Almaniya Azərbaycana dəstək versin. Amma çox təəssüflər olsun ki, biz qısqancılıq görürük. Həmşəki kimi müəyyən bir alət olub həmin bu təziq vasitələri. Baxmayaraq ki, həmin ölkənin özündə qeyd olunduğu kimi müəyyən problemlər var. Siz bayaq Barbarossa planından danışdınız. Əslində bu gün biz internet əsrində yaşayırıq. Biz bu gün sosial şəbəkələr dövründə, zamanəsində yaşayırıq. Sosial şəbəkələr vasitəsilə Orada Azərbaycana qarşı antikampaniyalar təşkil etməklə, orada onların özlərində bu əlbəttə ki, məhduddur, amma necə ola bilər ki, orada sən kimlərəsə imkan yaradasan Azərbaycana qarşı məs bu antikampaniyalar aparılsın, Azərbaycan dövlətinə, Azərbaycan dövlətçiliyinə və eyni zamanda bütövlükdə hakimiyyətə qarşı və sair. Yəni bunlar nəyə göstərir? Bunlar onu göstərir ki, guya sən azadsan, sən azad ölkəsən. Əgər azad ölkəsənsə onda sən öz vətəndaşlarına da bunu yarat. Bərabər hüquq ver. Necə ola bilər ki, sən xaricdən gələnlərə bunu siyasi sığınacaq adı altında yaradırsan, amma öz ölkəndə bunu öz ölkə vətəndaşların üçün bunu tətbiq elə eləmirsən? Necə ola bilər ki, sənin ölkəndə korrupsiya kifayət qədər var və bu faktlar hətta ə ictimaiyyətdən də gizlədilmir, açıq-aşkar deyilir. İnsanlar buna etiraz eləyir, amma sən bunu yerindəcə boğursan və o insanları döyürsən mitinqlərdə. Bu belə olmamalıdır. Əslində bu gün Azərbaycan qeyd olunduğu kimi öz yolu ilə gedir. Azərbaycan konkret olaraq ə bu gün heç kəsdən aslı bir ölkə deyil. Ölkə rəhbəri cənab prezident İlham Əliyev də bunu dəfələrlə bəyan edib ki, biz müstəqil siyasət yürüdürük. Biz bu gün bölgədə lider dövlət olaraq Azərbaycan güclü bir ölkədir və Azərbaycanla hesablaşmalıdırlar. Bu güc amilini Azərbaycan yaratmayib və əgər söhbət gücdən gedirsə, bəli, Azərbaycan bu gün güclü ölkədir və onlar da bundan məcburdular hesablaşmağa. İkincisi də bizim əgər ölkəmizdə insanlarımız sabitlik şəraitində yaşayırsa biz dünyaya bütün istiqamətlərdə bütün məsələlərdə köməkliy edir ediriksə töhfə veririksə onda Almaniya nəyədən bunu ə, istəməsin Demək ki, burada hansısa ikili yenə də standartlar, yenə də ayrı seçkilik, yenə də burada belə deyək ki, din amili və s. bunlardan yenə də istifadə olunur. Həmin o islamof qüvvələrin, anti-Türk qüvvələrin hərəkətə keçməsi bu belə olmamalıdır. Nəhayət ki, dünya başa düşməlidir ki, əvvəlki dövr deyil, əvvəlki zaman deyil. Bu gün heç bir ölkə, o cümlədən də Azərbaycan kiminsə diktəsi ilə oturub durmaq istəmir. Əslində bu gün dünyada ədalət qalib gəlməlidir. Ədalətli e, mövqeyə olmalıdır. Əgər e, sən özün özünü super güc, böyük dövlət adlandırırsansə, özün ədalətli olmursansə, onda sən başqasından nə ədalət gözləyirsən? Əslində sən birinci öz ölkəndəki problemləri həll etməlisən, sonra e, e, demək kənara çıxmalısan. Bu baxımdan da mən düşünürəm ki, Azərbaycanın bu gün mövqeyi haqlıdır və Azərbaycan əgər Almaniya Ermənistana dolayı yolla hər hansı bir dəstək verəcəysə, və yaxud da ki hər hansı bir ölkəmizə qarşı qara piyar kampaniyasını davam etdirəcə isə təbii idi ki biz də öz mövqeyimizi ortaya qoyacağıq və bizim də mövqeyimiz ondan ibarətdir ki, Azərbaycan öz yolu ilə davam edir, dediyimiz kimi və Azərbaycan inkişaf edir. Bundan sonra da, deməli, biz milli maraqlardan kənarda hər hansı bir, deməli, məsələdə kiminsə yanında olmaq niyyətimiz yoxdur və bizim məqsədimiz, niyyətimiz ondan ibarətdir ki, Azərbaycan ölkəsi olaraq, Azərbaycan xalqı olaraq, dövlət olaraq biz cənab prezidentin halqın birliyi sayəsində ölkəmizi inkişaf elətdirmişik və bu inkişafımızı da biz bundan sonra da davam etdirəcəyik. Mən Almaniyada Azərbaycana gələn o siqnallara, səslərə diqqətlə fikr verirəm və məndə belə bir təəssürat yaranır ki, Almaniya bir qayda olaraq özümüzdən özümüzə qarşı istifadə eləmək niyyətini güdür. Söhbət ə, bizim Almaniyaya gedən hər bir şəxsimizdən danışmaq amma hər halda məndə elə təəssürat yaranır ki, Almaniya Azərbaycana qarşı danışan hər bir şəxsə olmazın qədər şərait və imkan yaradır. Və düzdür, həmin insanların siyasi uzaq görənliyinin ümumiyyətlə olmaması, onların ümumiyyətlə nəcür düşünməsi barəsə mən danışmaq istəmirəm. Həqiqətən, əgər söyüş söyən şəxsdirsə, təhqir edən şəxsi təsəvvür eləmək olar da ki, onun düşüncəsi, düşüncəsi nə qədər aşağıdadır. Amma məs Almaniyanın son zamanlar daha çox türkü türk fobiya və islamofobiya məqamları özünü çox biruza verməyə başladı. Düz bir qaydalarla Almaniya həmişə deyir ki, yox, bizə tamamilə başqa bir münasibətlər var, amma hər halda hansısa bir mitik və yoxdur ki, piketlərdə və yoxdur ki, aksiyalarda sözün əsl mənasında Alman amansızlığını görmək mümkün idi və, və yenə də tarixə qayıtmalı oluruq həmin məqamlarda və digər tərəfdən də artıq konkret hiss eləyirsən ki, sanki onlar özləri birinci islamofobiya elementlərindən istifadə edirlər sonra yenə də dərhal canlara çəkillər ki, yox. Bizdə hər şey qaydasındadır. Biz demokratik ölkəyik. Biz ümumiyyətlə hamiya və hər şeyə azadlıq verir. Hətta o dərəcədə verirlər ki, azadlığı dırnaq arasında aşırı olur və bizim qəbul edəmədiyimiz, Almaniyanın amma çox yüksək səviyyəyə qaldırdığı dəyərləri sanki bizə sırımaq istədilər. Söhbətin nədən getdiyini hər ikimiz bilirik. Bəli. Biz onu qəbul etmirik. Bu birbaşa da Elqar Məhəmməd çox belə təəssüf doğuran bir haldır. İslamofobiya və türkofobiya ümumiyyətlə bu halların Almaniyada hələ də məs bu devirdə də davam etməsi internetin, sosial şəbəkələrin inkişaf etdiyi bir şəraitdə heç nəyi gizlətmək mümkün deyil. Bu gün dünyanın harasında hansı hadisə baş verirsə, digər ölkələrin vətəndaşları bir-birindən dərhal xəbər tuta bilirlər. Və məs bu baxımdan da siz dediklərinizdə bir həqiqət ki bu doğrudan da belədir əslində Azərbaycan bunu arzulamaz. Azərbaycan istəyir ki Almaniya ilə də digər ölkələrlə də daha vacib məsələləri müzakirə etsin, daha vacib istiqamətlərdə Ə, ə, əməkdaşlıq etsin. Əslində bu belədir də. Yəni Azərbaycan bu gün nə olmasından, kimin orada hakimiyyətdə olub-olmamasından, hansı mövqeydə olub-olmamasından asılı olmayaraq həmişə hər bir dövlətlə, o cümlədən də Almaniya ilə normal münasibətlərin tərəfdarı olub və bu normal münasibətlər də bu gün davam eləyir. Bu əlaqələr də var. Bu əməkdaşlıq da var və bütün sahələrdə diplomatik sahədən tutmuş digər sahələrə, iqtisadiyyat, iqtisadiyyatın bütün sahələrində. Ancaq məsələnin digər tərəfi ondan ibarətdir ki, bu gün dəhşətlisi odur ki, məs Ermənistan kimi ciddi bir ölkə və terrorçu bir ölkə, işğalçı bir ölkə Almaniya sənin üçün hansı əhəmiyyət kəsb edir ki, sən bu gün ona hər hansı bir gizli şəkildə də olsa, dolayısı ilə də olsa dəstək verirsən. Deməli ki, burada sizin qeyd etdiyiniz həmin o İslamofobiya, həmin o Türkofobiya meylləri özünü göstərməyə başlayır. Məsələnin mahiyyətində odur ki, regionda Azərbaycan bir deməli türk dövləti olaraq güclənir. Digər tərəfdən Türkiyə bu gün dünyada böyük nüfuz sahibidir, böyük güc sahibidir. Türkiyəsiz bu gün hər hansı bir problemin həlli mümkün deyil. Türkiyə həm NATO ölkəsi olaraq, həm də regionda nüfuzlu bir ölkə olaraq dünya üçün budayəgə bu çox mühüm əhəmiyyət kəsb edir. Məhz həmin dairələri narahat edən də budur Qəmrəm. Odur ki, yəni bir Türkiyə vardı, indi artıq Azərbaycan İkincisi. da bəli, inkişaf edir və Azərbaycan da artıq söz sahibinə çevrilir və bu necə ola bilər? Bunları qorxudan əslində budur. Bu da əlbəttə ki, erməni pəras dairələrin onlar arasında apardıqları həmin təbliğatın nəticəsidir. Və mən düşünürəm ki, əgər sağlam düşünsələr, görərlər ki, bu əslində belə olma malı deyil. Bu gün Türkiyədə, Azərbaycan da məs dünyanın problemləri ilə, dünyanın narahat edən problemlərlə məşğuldur. O məsələlərlə ki, hansı ki öz ölkəsində də dünya üçün də bu gün aktual əhəmiyyət kəsb edir. Amma Ermənistan bu gün terrorçu işğalçı bir ölkə kimi region üçün təcridə yox dünya üçün bir təhlükədir. Məs bu baxımdan da mən düşünürəm ki hər halda biz düşünürük ki Almaniyanın nüfuzlu dairələri, Almaniyanın deməli bu məsələlərdə mühüm rola malik olan beyin mərkəzləri bu haqqda düşünməlidirlər və düşünməlidirlər ki, Azərbaycan bu gün nə olmasından asılı olmayaraq bizim ölkəmizi dayandırmaq mümkün deyil. Çünki biz haqlı mövqeydəyik, biz düzgün mövqeydəyik və bizim yolumuz demokratiya, müstəqilliyimizin möhkəmləndirilməsi və inkişafdır. Mən minnətdaram sərvo isməm. Çox sağ olun, təşək uğurlar. Təşək Beynəhad münasibətlərin araşdırılması mərkəzi ictimai birliyinin sədri Rolf Gesnow real intervyuda bizimlə bir yerdə idi və məhz Almaniyanın Azərbaycan qarşı olan bu münasibətlə bağlı məqamlara toxunduq. Bir qayda olaraq biz Alman dəqiqliyi deyilən bir termindən istifadə edirik, hansı ki, görəndə amma artıq məndə belə bir təəssürat yaranır ki, yeni termin yaranır. Alman qeyri-dürüstlüyü yaranır da. Həqiqətən də Almaniyanın izə qarşı atdığı addım belə bir terminin çox təsirli olma yaranmasına şərait yaradır. Salamat qalın. Əsas odur.